Çox sağ olun. Allah razı olsun. Yaxşıyam. DNT-nin analizlərinin cavabı gəlib. Amma mənim sizdən bir dənə xahişim var. Nə? O mənim evladımdan üzr istəsin. O mənim haqqımda çox şeylər deyib, çox. Mənim dahilim var da zavr. Mən el qınağı, mən el qınağı üçün qurban olmuşam. Bəli. Mən balamdan da olmuşam, plus anamdan da olmuşam. Bəli. Mən 25 ildə Azərbaycanda yaşamıram. O özü üzr istəsin mənim evladımdan. Siz buradaydınız, evladım mənim birinci sözü oldu ki, sənin evladın var. Yadınıza gəlir də yəqin ki. Bəli. Ən az, mən özüm üçün istəmirəm. Mənə heç nə lazım deyil. Mən onunla yaşadığımı yaşamışam, çəkdiyimi çəkmişəm. Mən amma anamdan da olmuşam, balamdan da olmuşam. Mən el qınağının qurbanıyam. Ona görə də hamının içində mənim evladımdan üzr istəyəcəm. Bu açılandan sonra? Problem yoxdur. Amma açılmamışdan qabaq olsaydı daha gözəl olardı. Mən bir xahiş eləyirəm, bir ana kimi. Ən azından onun ürəyində heç nə qalmasın. Kimin üzr istəməsini istəyirsən? Əhlimanın mənim qızımdan üzr istəmək. Çox şeylər var. Zavr mənim haqqımda çox şeylər danışıb mənim uşağımın. Siz bilirsiniz, indi qadınlardan çox kişilər qeybətlər eləyirlər. Sən mənim bilməyə-bilməyə, tanımaya-tanımaya, sən mənim haqqımda o qədər şeylər danışıb. Sənətləri düzəldi qalması üçün məsələlər? Yox, biz çox yerə getdik, düzəldə bilmədi, vermədilər bizə. Balnisalara getdim, poliklinikalara nəsəl. İndi nə olacaq məsələ? Ayın 9-una qədər vaxtı var. İndi istəyirəm adıma keçirtmək. Bax, deyin ki, mənim üçün yaxşılığı bunu eləyin. Ki, qızınız olduğunu təsdiqlənsin. Bəli, mən bir dənə sizdən böyük xahişim, bir dənə budur ki, bir dənə mənim onu kömək eləyin. Çünki mən onu hara gedirəm, tək başımayam, onu həll eləyə bilmirəm. Onu eləyirəm. Ay, sağ ol. Ki, qızınız olduğu təsdiqlənsin və... Bəli, bir dənə adıma keçirdim. Adınıza keçirdəsiniz övlad kimi. Evinə işini də keçirdim adına, mən də rahat olum, o da rahat olsun. O zaman... Открывай, aç. Открывайте. Açım. Сейчас открыть? Не разницы нету. Mənim üçün fərqi yoxdur, indi açım, mənim üçün fərqi yoxdur. Birdən buradan çıxsa ki, əhliman sənin atandı. Вдруг, бирден. Не знаю. Ну, блин. Как это не знаю? Пусть выйдет еще лучше. А? Еще лучше. А, daha yaxşı. Düşünürsən ki, buradan əhliman çıxsa daha yaxşı olacaq? Почему так думаешь? Neye göre böyle düşünürsən? Потому что он моя халашкина дочки семью разбил. За его слова. Мен халам кызының ailesini dağıdım. Səni gətirən xanımın evində də, ailəsində də ağır. O demək olar ki, bir sözü ilə hamının ailəsini dağıdıbdır. Mikrofona. Zaten mənim ailəmdə problem var idi. Yenə də problem oldu. Yəni, onların da ailəsində hər gün onlarda bu dəqiqə qırxın. Aydındır. Mən açacam bu DNT analizini. Bəlkə Maral burada ailə qursun? Niyə də yox? Bundan sonra həyatın yaşasın. Maral, bəlkə sənin üçün çox gözəl bir qismət gələ bilər. Hə? Çünki o qız uşağıdır. Heç olmasa biz gün görməmişik. Heç olmasa o uşaq... Gəl səni burada evləndirək, burada da saxlayaq. Qəşəng bir oğlanla ailə həyatı qur. Qəşəng toy eləyək sənə. Həyatında olmayan bir toyu biz burada sənin üçün eləyək. Hə? Mənim ağzımdur. İşə ni xəc, işə ni etət. Ni qatova? Poçəmu? Bəlkə bir ağatlı oğlan gəldi. İnamı itib həyata. İnamın itməsin, qayıtsın özünə, qaytar. Günay. Ya nikomu ni veri. Heç kimə inanmırsan. Naprasna. Это напрасно. Да, напрасно. Очень напрасно. Какие чувства у тебя? Хансы, сэр? Никакие, нормально. Не волнуешься? Почему? Никак не волнуюсь.
Yox, heç cürə həyəcanlanmıram. Narahat deyilsən. Abduru Kontvoya ətiyyət. Bəlkə o sənin atındır. Birdən o sənin atan olsa. Друг. Ну, я пока между двух огней. Что? Пока между двух огней. İki oda arasındasın hal-hazırda. Qaliba, ümumiyyətlə sən çox susursan bu cavabları mən oxuyana qədər. Ən azı sən heç olmasa deyə bilərsən ki, mənim adım Qalibədir. Mən öz müəmminəm. Mən 100% da sizə söz verdim axı burada. Mən dedim ki, 100 yox, milyon faiz. Mən əhliman deyiləm ki, mən Qalibəyəm. Mən hər şeyi dəqiqliyi ilə bilirəm və mən sizə milyon faiz da dedim ki, o biz bu analizlərin cavabını ona görə elədik ki, əhliman özü bu studiyaya gələndə söylədi ki, məhz həmin illərdə sən Qalibə 90-cı illər, 97-96-cı illərdə sən Türkmənistandan çıxıb maralı qoyub gələndə iradə gəlir bəriyə. Bir balaca uzatmaq imkanımız var Sevinç. Danışın, zəhmət olmasa. İradə gəlir limana, bəriyə və bərədə əhlimanı axtarır. Kapitanı çağırtdırır. Əhliman gələndə əhlimanı tanımır ki, heç o əhlimandır üzdən. Və əhlimanın axtardığını deyir və söylüyür ki, Qalibə uşağı qoyub gedəndə dedi ki, əhlimanın uşağıdır. Mən onda uşağı idim, Zahur. Ola bilər belə bir söz iradə deyib. Ona qalsa çox şeylər iradə deyib də. Yəni, mən, siz bilirsiniz axı, mən elə o el qılağının sözünə görə hələ də bugünə qədər sizin hesabınıza balamla görüşdüm də. Başa düşürsünüz. Bəli. Yəni elə bir şey olsaydı ən azından mən burada yaşayardım. Mənim əlim də var, iki əlim, ayağım, hər şey. Yəni mənim dəli deyiləm ki, mən öz vətənimdə yaşayardım ən azından. Точно? Просто между двух огней пока. Hələ ki iki odun arasındayım. Müraciət edən Əhliman Məmmədov və Maral Mərədova məxsus periferik qan nümunələrindən izolə edilən DNT materialı nümunələri üzərində müqayisə aparılan zaman aşağıdakı STR bölgələr işlənmişdir. Qeyd. Məlumat üçün bildiririk ki, mövcud beynəlxalq standartlara əsasən atalıqla bağlı uyğunluğun tam ifadə olunması üçün 15 STR markerin hər birində ximerik uyğunluq müəyyən edilməlidir. Nəticə. Demeyim. Dur. Əhliman da böyle. Əhliman özü gəlsin bu studiyaya. Hə, qoy Əhliman özü gəlsin, demə. Oxumayacağım sonuna qədər. Valla, demə. Əhlimanın özünü bu studiyada gözləyirəm. Çox gözəl. Əvvəla ona görə gözləyirəm ki, Əhliman burada olan qadınlar haqqında kifayət qədər ifadələr səsləndiribdir. Günah eşidirəm. Elə əminliyinlə, elə bir şeylər deyib ki, siz burada hamınız şahidiniz. Əhliman, səni bu studiyada gözləyirəm. Mənə ki, sənin ikinci övladın var, yoxsa yox, siz buna şahidiniz. Bəli, o da demişdi ki, 15 yaşında oğlu var. Oğlum, bəli, ondan əlavə də Zahur müəllim çox şeylər deyib. Bəli. Villaları, milyonları, bəli. Dubai, bəli. Nə bilim, restoranlar, bəli. Nələr, nələri olan bəli. Biz, hə, bəli. Bir də Qalibə qarşımızdadır. Qalibə, əyləşin studiyada siz. Mikrofonu verin mənə. Əla. Əhliman özü gəlməlidir bu studiya.